Hörmətli izleyiciler, Ukraynadan dəhşətli xəbərlər gəlməyə başladı. Videonu maksimum bəyənək ki, Rusiyanın nə qədər vəhşi millət olduğunu bütün dünya görsün. Rusiya qoşunları Kiyev şəhərini qrad raketləri ilə hədəfə alıb. Azərbaycanda müğənni yol qəzasında öldü martın 4-də İmişlidə baş verən dəhşətli qəzada ölən şəxsin müğənni olduğu müəyyənləşib. Son xəbər Az-Qafqaz.info-ya istinadən xəbər verir ki, həlak olan şəxs Cəlilabad sakini 1978-ci il təvəllüdlü Abbasov Bəxtiyar Yadulu oğludur. Belə ki, ifaçı həmin gün səhər saatlarında İmişli Qaravəlli-Mirli avtomobil yolunun Qaravəlli kəndindən keçən hissəsində Mercedes markalı avtomobillə hərəkətdə olarkən idarə etməni itirib və maşın yoldan çıxaraq su kanalına aşıb. Nəticədə Bəxtiyar Abbasov həlak olub. Faktla bağlı araşdırma aparılır. Rusiyanın başlattığı geniş miqyaslı hərbi müdaxilənin 11-ci günündə Ukraynada humanitar fəlakət yaşanır. Mühasirəyə alınmış Mariupol şəhərində dinç sakinlər arasında ölənlərin və yaralananların sayı hesabı yoxdur. Minlərlə sakinin yaralı olduğu və tibbi yardım almaq imkanı olmadığı bildirilir. Ötən gün şəhərdən əhalinin təxliyəsi üçün humanitar dəhlizin açılması barədə razılıq olsa da bu baş tutmayıb. Oxu24.com xəbər verir ki, günlərdir aviya zərbələrin və artilleriya zərbələrinin hədəfi olan Xarkovda da humanitar böhran yaşanmaqdadır. Ötən gecə Rusiya aviasiyası şəhərdə çox mərtəbəli yaşayış binasına bomba zərbəsi endirib, nəticədə binada yanğın başlayıb. Ölənlər barədə məlumat yoxdur. Rusiya ordusunun itkiləri də hər gün artmaqdadır. Dünənə olan məlumata görə Rusiya ordusunun canlı qüvvə sarıdan itkiləri 10 min nəfəri keçmişdi, minlərlə texnika məhv edilmişdi. İtkilərin bu cür kəskin artması Rusiya Müdafiə Nazirliyini ölən hərbçilərin meyitləri ilə bağlı xüsusi təlimat verməyə məcbur edib.